Bəli, dünən səhər tezdən Berlindən göstəriş daxil olub. Bundeswehr'in kəşfiyyat qrupu bazar günü Qırlandiyanı tərk edir. Bu barədə ilk olaraq Almaniyanın Bild nəşri məlumat yayıb. 15 əskər Arktika adasını tərk edərək mülki reyslə Kopenhagenə gəlib. Qeyd edeyim ki, hərbiçilərin Qırlandiyada uzun müddət qalacağı ilə bağlı məlumatlar var idi, lakin rəsmi açıqlama verilməmişdi. Bundeswehr rəsmi nümayəndəsi missiyanı ləğv edilmədiyini, kəşfiyyat fəaliyyətinin isə verilən əmrə uyğun şəkildə başa çatdırıldığını bildirib. Daha sonra yayılan xəbərlər fonunda Bundeswehr nümayəndəsi açıqlama verərək Almaniya hərbiçilərinin Qırlandiyadakı missiya çərçivəsində üzərlərinə düşən vəzifəni yerinə yetirdiklərini deyib. Bununla yanaşı Bild qəzeti qeyd edir ki, Qırlandiyada Almaniya kontingentinin iştirakı ilə planlaşdırılan bir neçə tədbir mövcud idi və Almaniya hərbiçilərinin tələsik geri çağırılması səbəbindən bu tədbirlər ləğv edilib. Qeyd edeyim ki, Bundeswehr heyəti cümə günü axşam saatlarından etibarən Nuuk şəhərində olub. Təlimlərdə digər Avropa ölkələrindən olan əskərlər də iştirak edirdi. Təlimlərin məqsədi Qırlandiyanın təhlükəsizliyini artırmaq idi. Birləşmiş Ştatlar da bu təlimə deməli dəvət edilmişdi, lakin dəvəti qəbul etməmişdilər. Buna cavab olaraq isə Birləşmiş Ştatlar prezidenti Donald Trump şənbə günü iştirakçı ölkələrə qarşı 10% gömrük rüsumları tətbiq edəcəyi ilə hədələdi və iyunun 1-dən etibarən bu rüsumlar 25%-ə yüksələcək. Bu tədbirlər Qırlandiya ilə bağlı razılaşma əldə olunana qədər qüvvədə qalacaq. Belə mənim bu mövzu ilə bağlı çatdıracaqlarım bu qədər. Buyurun, söz sizdə.